Türkiyədə zəlzələdən zərər çəkənlərə yardım edilməsi üçün Sumqayıtda bir neçə ünvanda məntəqə yaradılıb. Toplanan əşyalar qış geyimləri, yorğan döşək, quru yeməklər və gigiyenik vasitələrdir. Artık bir neçə gündür ki, insanlar bıraxışırlar, öz yardımlarını gətirirlər və bir neçə saatdan sonra gördüyünüz bu yığılan yardımlar hamısı qardaş ölkəyə yola salınacaqdır. Könüllülər yardımları çeşitləyirlər, sonra isə üzərinə təyinatları üzrə yazılar vurulur. İlk növbədə biz bizə gələn yardımları çeşitliyirik. Görürük ki, orada üst geyimləri hansıdır, uşaqlar üçün hansılardır, oyuncaqlar hansılardır. Onların hamısını çeşitlədikdən sonra ayrı-ayrı qutulara, görürsünüz, ayrı-ayrı biz hamısını qutulara yığırıq. Aksiyada iştirak edən vətəndaşlar minlərlə insanın ölümünə, böyük dağıntılara, yaşayış məntiqələrinin yerlə yeksan olmasına səbəb olan dəhşətli zəlzələdən sarsıldıqlarını bildirirlər. Onların arasında müxtəlif yaşda olan insanlar var. Bağlamamız körpə bir fidan tərəfindən hazırlanıb. Hepinizi çox seviyoruz. Azərbaycanın Sumqayıt şəhərindən hepinizə selamlar. Üzüntünüz üzüntümüzdür. Bu bağlamanın sahibi Sumqayıt şəhər 24 saylı məktəbin 3D sinif şagirdi Tuncay Mahmudoğludur. Dualarımız Türk xalqının yanındadır. Allahdan bir möcüzə istəyirik ki, dağıntılar altında qalanların hər biri sağ salamat çıxsın, öz ailəsinin yanına qayıtsın. Şəki rayonunun sakinləri də yardım aksiyasına qoşulublar. Onlar da Türkiyədə baş verən güclü zəlzələdən zərər çəkənlərə kömək üçün səfərbər oldular. Son günlər şəkilləri bir sual düşündürürdü. Hara və necə? Və gördüyünüz kimi artıq burada Şəkildə Türk bayrağının altında yerləşən qeyri-hökumət mənzilindən Şəkinin bütün istiqamətlilərindən yardım toplanır. Şəkillər bütün azərbaycanlılar kimi dost Türkiyə xalqına öz yardımını əsir. Toplanan yardımlar çeşitləndikdən sonra tırlara yüklənir və qardaş ölkəyə yola salınır. Zəlzələdən zərər çəkənlərə əsasən gödəkçə, əlcək və yun zorablar. Eləcə də çadır, yorğan döşək, əl fənəri, generator, təmizlik ləvazimatları göndərilir. Qeysər İman, Əli Səmədov, Sabir Gülalov, ASTV Xəbər.